Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beytə, əshabdan üzərinə olsun. Uca Allah təla bizi, ailəmizi, övladlarımızı qorusun. Baxın, hər zaman ət-ta'alluqü billah. Allah'a bağlı olmaq, subhanallah. Baxın deyik ki, İbn Qudama dostlarına belə tövsiyələrdi. Və halən bilin ki, subhanallah. Bir insan Allah'a bağlılığa O qədər möhtacdır ki, yəni hər zaman qəlbini Allah'a bağlamalıdır. Hər zaman Allahdan istəməlidir. Yalvarmalıdır, acizliyini etiraf etməlidir. Öz ailəsində, evində, işində belə bir insan Allaha bağlılıqda daha çox möhtacdır. Nəinkidir? Dənizdə boğulmaqdan xilas olmaq üçün bir taxta parçasından yapışan insan. Subhanallah. Yəni vəsifə bax Necə ki, bir insan dənizin ortasında gəmi batıb boğulmamaq üçün bir taxta parçasından sarılıb ümid edir ki, xilas olacaq. Necə Allah'a bağlı olur o insan o zaman? Mömin dey, bundan daha çox Allah'a bağlı olmalıdır. Evində, ailəsində, işində hər zaman Rəbbinə möhtacsan subhanəllah. Nə gözəl bir fayda. Fə izə həqqəqtə hədə fi qalbi, sənin qəlbində Allah'a bağlılıq belə olsa, yəni etimad ona güvənmək Subhanallah. Dedik ki, dənizdə qalan insan o boğulma əsnasında xilas olmaq üçün dənizin səlinə çıxmaq üçün bir taxta parça parçasından yapışıb necə bağlanar o an? Əgər möməndirsə, hər zaman həyatında da Rəbbinə belə bağlı olmuşsa, Allah təala onu hər zaman ney eləyər? Xilas edir, Subhanallah. Ona görə də həqiqətən də əzəmətli bir söz. Baxın deyir ki, Hər gün səhər qalxanda gülümsə, dua ilə. Xeyir düşün ki, xeyir üzərində olasan. Baxın nə gözəl bir söz. La tahmil hamma dunya. Dünyanın kəm güssəsini, kədərini daşıma. Niyə belə olmadı belə? Fə innəhə lillâh. Dünyanın sahibi Allahdır. Ruzikan güssəsini, kədəri daşıma. Necə olacaq, necə olmayacaq? Fə innəhü minallâh. Ruzi Allahdandır. Gələcək kəm güssəsinə görə narahat olma. Gələcək Allahın elindədir. Sənin bir dərdin olsun. Necə Rəbbinin rəhsalacaqsan? Subhanallah. La ilahe illallah. Ona görə mömin nədir? Bax belə olmalıdır. Hər bir insan günəş açlanda o gün gülümsəyə bilmirsə, o insan da bir 10 dəqiqə gözlərini bağlı tutsun, sonra gözünü açsın. O zaman biləcək ki, Allahutaala ona nə qədər nemətləri verib. Göz neməti belə görmək belə onun neməti deyilmi? Allahutaala bizlər hər zaman xeyir işlərinə müvəffəq eləsin. Amin.